Bağışlayan və mehriban Allahın adı ilə. Allahım, bu ayda mənə özlərini sənin qarşında kiçildən müti insanların itayətini nəsib et. Qəlbimi tövbə etmək üçün sənin qarşında itayətkar və təvazökar olanların tövbələrində olduğu kimi aç. Pənah verməyinə xatir. Ey qorxanların sığınacağı! Bismillahirrahmanirrahim. Allahumma rzuqni fihi ta'atal khashi'in. İnsanın 3 sənə nişanəsi var. Birinci nişanə bundan ibarətdir. Ət-təcafi əndaril qurur. Dünya bağlantılarını qırarlar. Dünyanın şöhrəti özünə bağlaya bilmir bunu.
dünyanın pulu özünə cəzb eləyə bilmir bunu. Dünya bunu özünə bağlaya bilmir. Bütün bağlantılar qırılıb. İkinci nişanədədir. İkinci nişanə budur. Və inabə ilə daril xulud. İkinci nişanə bundan ibarətdir. Axirətə mərkəzlənərlər. Axirət. Axirətləri üçün yaşayarlar. Çünki bilirlər, xuliqtum lil axirə və la lid dunya. Siz bu dünya üçün yaranmadınız ki, siz axirət üçün yarandınız. Siz axirət övladlarısınız. Sizin eviniz axirətdir. Axirətə mərkəzlənərlər. Üçüncü cümlə daha mühüm cümlədir. O da budur. Bu insanların üçüncü nişanəsi. Əl istiadad lil mot qəblə nuzulil fot. Ölməmişdən qabaq ölümə hazır olarlar. Çox maraqlı bir cümlədir. Kimdir hazır olsun ölümə? Desin, mən bu an ölməyə hazıram. Yəni, bu halda olsun ki, bütün ibadətlərini, qəzaları yox, qəza orucu yox, Allah nə buyurub icra eləyib, tövbəsiz günahı yox, insan haqqı boynunda yox, Allah haqqı boynunda yox, nə vəzifəsi varsa onu icra edə bilir. Bu hala çatanda insan hazır olur, deyir, bəli. İnsanın qəlbi genişləndikdə artıq bu haldadır, belə bir haldadır ki, hazırdır ölümə. Qəlbin genişlənməsi, yəni ruhun güclənməsi, ruhun qüdrətlənməsi. Ruh bir hala gəlir, çatır ki, o qədər qüdrətli olur ki, üzləşdiyi imtihanlarda sarsılmır. Unutmayın, həyatımızda imtihanlar olacaq. İmtihanlar onsuz da həmişə var. Amma həyatımızda 2 dənə, 3 dənə elə bir imtihan olacaq ki, o bizi silkələyəcək. Çox çətin imtihanlarla üzləşməliyik. Adi imtihanlardan çıxmaq olur. Amma ağır imtihanlardan çıxmaq üçün ruh qüdrətlənməlidir. Ona görə deməlidir, Rabbi işrəhli sadri. Allahım, ruhumu güclə elə. O qədər güclənim ki, o ağır imtihanlardan çıxa bilim. Elə buna görə Quran-ı Kərimdə ayə var. Zulzilu hətta yəqulur rəsul vəl-ləzina məh mətə nəsrullah. Deyir, Peyğəmbər və Peyğəmbərin yanında olan möminlər belə bir imtihanla üzləşdilər ki, hətta zulzilu titrədilər. Titrədilər, canlarına zəlzələ düşdü. Ayəyə baxın, elə bir imtihana üzləşirsən ki, cana zəlzələ düşür. Təsəvvür edirsiniz bunu. Hətta yəqulur rəsul vəl-ləzina məh. O həddə ki, artıq bir hala çatdılar ki, Peyğəmbər və onun yanında olan inanclı insanlar belə dedilər. Mətə nəsrullah. Allahın köməyi nə zaman gələcək? Allahın köməyi nə zaman gələcək? Elə ki, bunu söylədilər, sanki Allahdan cavab gəldi. Ələ, innə nəsrallah qərib. Allahın köməyi yaxındır, narahat olmuyor. Bəli, insan bu halda olduqda və başa düşdüyü ki, yalnız və yalnız Allahın köməyi onu xilas edə bilər. O hala çatdıqda sanki Allahdan cavab gəlir. Ələ, innə nəsrallah qərib. Allahın köməyi ilə sənin yanındadır. Diqqətlə bax, o köməyi görəcəksən. Allahın köməyi sənin qəlbindədir artıq. Allahın köməyi sənə yaxınlaşıb, Allahın köməyi sənə aramlaşdırır. Bəli, insan ruhən güclənməlidir. O qədər qüdrətlənməlidir ki, müsibətlərdən uzaq çıxa bilsin. Ki, bilirsiniz, bəzi müsibətlər dediyim kimi hədislərdə qeyd olunur ki, çox ağırdır. Hətta Əl-Əl-Əssalam buyurur, Əuzu billah minha, Allaha sığınıram o müsibətlərdən. Əl-Əssalam bu sözü bizi üçün deyir. Və bir neçə müsibət Əl-Əssalam toxunur. O müsibətlərdən biri budur. Buyurur, alimun zəllə. Bir alim azğınlığa uğrayarsa, bir din alimi ilahi yoldan sapınarsa, bu artıq böyük bir müsibətdir. Onun büdrəməsi nə qədər insanın büdrəməsinə səbəb olar. İnsan var, dindən çıxar. İnsan var, ibadəti tərk edər. İnsan olar, Allahdan küsər. Nə qədər ruhi qüdrətə malik olmalıdır ki, o hadisə bir alimin haqq yoldan çıxması onu dindən uzaqlaşdırmasın. Bunun üçün gələk insan ruhən güclənməlidir.
Çünki onu insanlar tərk eləyər, əvvəlki hörmət ona edilmir, bu ruhdan düşür. Bu, özü böyük bir müsibətdir. Ruhən güclü olmalıdır ki, bu müsibətin qabağında dayana bilsin, dağ kimi. Digərini də söyləyim. Hədisdə var, bir insan imkanlıdır, birdən-birə fəqirləşdi. Bu da böyük bir müsibətdir. Hədisdə var, fəqir bir insan xəstələnərsə, həm fəqirdir, bir tərəfdən də xəstələndi. Bu artıq böyük bir müsibətdir. Böyük bir müsibətdir. Orada görərsən, imandan çıxar bəzi insanlar. Orada görərsən, Allahdan küsər bəzi insanlar. Ona görə müğayət olmaq lazımdır. Ona görə deməli, Rabbi işrəhli, Allahım qəlbimi geniş elə, Allahım ruhumu güclü elə və qüdrətli elə ki, belə bir hallarda ibadət edə bilim, itaət edə bilim və ruhdan düşməyim. Allah ibadətlərimizi bizlərdən qəbul eləsin. بسم الله الرحمن الرحيم اللهم ارزقني فيه طاعة الخاشعين واشرح فيه صدري بإنابة المخبتين بأمانك يا أمانة